da diqqətlidir. Komanda yoldaşlarını düzgün istiqamətə çəkməyə çalışır, xüsusilə canlı səddə olan komanda yoldaşını. İşarə verilir. Ayxan Hüseynovdan ötürmə qapı qarşısına. Rəhim Sadıqov və gol! Rəhim Sadıqov ama Hurtado üçlü mərkəz müdafiəçisinin iştirakçıları cərimə meydançasında mövqe tuturlar və ev tapşırığını yerinə yetirməyə hazırlaşır Turan Tovuz futbolçuları. Ötürmə qapı qarşısına, birbaşa qapı qarşısına ötürmə, başla zərbə və gol! Hesab bərabərləşir Tovuz şəhər stadionunda. Qayda pozulmayıb. Faik Hacıyev qaydanı pozur. Top Qarabağ futbolçularında oyun davam edir. Kadize verəni bayağını tutur. Abdullah Subir cərimə meydançasında. Ara ötürməsi qapı qarşısında. Zərbə! Mükemmel zərbə və gol! Nəriman Axundzadə iti bucaqda. Leandro Andrade. Kadi Borges. Kadi keçdi rəqibini Kadi. Özü zərbə indirmədi bu dəfə ötürmə etdi. Daha ağıllı oynadı. Ötürmə qapı qarşısında zərbə və gol! Ötürmə dəqiq deyildi. Əks hücum başlayır. Aleksey Kaşuk. Sürətlidir Kaşuk. Yaxınlaşır cərimə meydançasına Aleksey. Zərbə indirir və gol! Aleksey Kaşuk!